Фамилия, имя, отчество? Гусейнов Мамед из Кендера. Bu bahar bayram olmadı, üstə kədər gətirdi. Çiğninə tabutlu əziz doğmalarını götürdü. İftihar hissi ilə, fəxarət hissi ilə ötürdü. Xalq səni son mənzilə dək, oğru Mamed masallı. Xalq səni son mənzilə dək, oğru Mamed masallı. Deyib səndə adı fələk, oğru Mamed masallı. Səni biz unutmaya gərək, oğru Mamed masallı. Deyib səni də aldı fərək, oğru Mamed masallı. Səni biz unutmaya gərək, oğru Mamed masallı. Köməklik etmişsən çox insanlara, körpələr evinə və zindanlara. Neçə davalara, neçə qanlara son qoydum bir dənə söhbətlə Mamed. Məqsədinə, niyyətinə böyük qürurla çatdı. Amma ömrə yoxdur vəfa, bir etibarə yatdı. Sağlığında uğru adım layiqincə yaşatdı. Getdi həyatdan uğru tək, oğru Mamed masallı. Getdi həyatdan uğru tək, oğru Mamed masallı. Deyib səndə aldı fələk, oğru Mamed masallı. Səni biz unutmaya gərək, oğru Mamed masallı. Deyib səndə aldı fələk, oğru Mamed masallı. Səni biz unutmaya gərək, oğru Mamed masallı. Qabiliyyət, qanacaq, hər şey orada olur. Küçədən gedən qadının boynundan səpib artıb qulağını. Mən ona oğru demək, ona oğru adı da düşünür. Yaşacaqsan ürəklərdə, könüllərdə daimi. Cavanlıqda, qürbət eldə, ilk dəfə qardaş kimi. Kəsti cavan şillə çörək, oğru Mamed masallı. Kəsti cavan şillə çörək, oğru Mamed masallı. Deyib səndə aldı fələk, oğru Mamed masallı. Səni biz unutmaya gərək, oğru Mamed masallı. Deyib səndə aldı fələk, oğru Mamed masallı. Səni biz unutmaya gərək, oğru Mamed masallı. Где родился? Азербайджанский СССР город Масалы. Seni biz unutmaya gerek, oğru Mamed masallı. Deyib səni də aldı fələk, oğru Mamed masallı. Seni biz unutmaya gerek, oğru Mamed masallı.